Damla Nəşriyyatı, 1-ci sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 71, sual 11. Bu sualımız cədvəllər bölməsinə aiddir. Cədvəlin əməl hissəsi boş buraxılmışdır. Burada müəyyən bir əməl var və biz bu əməlin hansı əməl olduğunu özümüz müəyyən etməliyik. Bunun üçün yenə də cədvəlimizə sətirlər və sütunlar üzrə baxmalıyıq. Sətirlər üzrə 13 ədədini, sütunlar üzrə 5 ədədini götürək. Əgər biz 13-dən 5 çıxsaq, fərqdə 8 ədədini alarıq. Və ya 17 və 6 ədədlərinin kəsişməsinə baxaq. 17 çıx 6 bərabərdir. 7 çıx 6 1, digər bir olduğu kimi yazılır. Gördüyümüz kimi, burada çıxma əməlini yerinə yetirərək doğru nəticələr əldə edirik. Yəni, bu o deməkdir ki, cədvəldəki əməl çıxma əməldir. Nəhayət, 12 və 9 ədədlərinin fərqini tapıb, şəkil nəyi ifadə etdiyini müəyyən etməliyik. 12 çıx 9 bərabərdir 3-ə, deməli şəkil 3-ə bərabərdir. Bu şəkildən digər tərəfdə də olduğuna görə, deməli bu şəkildə 3-ə bərabərdir. Çünki şəkillər eyni olduğu zaman ədədlər də eyni olur. İndiki əməlimiz 3+16 əməldir. Həm 3+16, həm 16+3 yazsaq cəm dəyişməz. Çünki toplananların yerini dəyişdikdə cəm dəyişmir. 16+3 bərabərdir. 6+3, 9. 1 olduğu kimi aşağıya yazılır. Deməli, sual bərabərdir 19. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.